Dostlar, xoş gəltdiyiniz hamınızı Elvin Mirzəli kanalında. Bu gün yenə sizin üçün faydalı ola biləcəcək bir video ilə qarşınızdayam. Dostlar, əksəriyyətimizin baş belası heyvanatımızda quruma problemi. Bu aktı istəyirdim bu gün müzakirələr apararaq görək kimlər bununla necə başa çıxa bilər və ya başa çıxa bilmirmi? Bunun bu xəstəliyin dəqiq adını bilən varmı? İstiyərdim bu gün də həkim kimi, kommentlərdə aktiv olasınız. Videolarımızı paylaşasınız, əgər bəyənirsinizsə və daha çox insanın görməsinə vəsiyə olasız. İnşallah ki bizim kanalda daha çox təcrübəli təsərrüfatçıların olmağına ehtiyacımız var ki, onların da məsləhətlərindən faydalanaq. İlk öncə dostlar, istəyirdim sizə deyim, əgər dünən Xəzər TV-yə baxanlar olduysa, bizim soyuq su ilə, yəni soyuq havada çəkinməil proseduru ilə əlaqədar videomuzu kimlər üçünsə maraqlıdırsa, kimlər üçünsə maraqlıdırsa, bizim bu haqqında inşallah yaxın zamanlarda videolarımız olacaq həftə içi ə soyuq suyun faydaları, bədənimizə olan müsbət tərəfləri və xəstələnməmək üçün bizə nə kimi faydaları var, bu haqda danışacağam. İndi isə qayıdaq mövzumuza, quruma xəstəliyi. Dostlar, artıq uzun müddətdir məndə, yəni heyvanlarda uzun müddətdir ki, olmur. Son zamanlar yenə bir neçə heyvanımda bu hal baş verdi ə indi mən belə düşünürəm ki, bu mədə bağırsaqla əlaqəli bir şeydir. Dəfələrlə bir çox baytar dostlarımız, tanışlarımız olub, qurma adı ilə deyirlər, amma sırf infeksiyanın ki, hansı infeksiyadır, adını hələ ki mən bilmirəm. Əgər bilənləriniz varsa, xahiş eləyirəm, yəni dəqiq bu virusun adını bilən varsa, xahiş eləyərdim burada qeyd eləsinlər, çünki elə daha rahat olur ə bu xəstəlik haqqında məlumat toplamaq və belə deyək, sözüm yollara axtarmaq. Dostlar, deməli mən nə istifadə edirəm? Heyvanlarımda quruma olmasın deyə, mədə bağırsaqlarında müxtəlif infeksiyalar yaranmasın deyə. Süssüz ki, indi sirкәdiz, sarımsaqdır, nar qabığıdır. Bunlar heç profilaktik eləyir, yodlu oldu, sodalı sudu Bunlar mütəmadi verdiyimiz şeylərdir. Amma eee bundan əlavə hansı dərmanlardan, dərmanlardan istifadə eləyə bilərik? İstirəm bu haqqda danışaq. Süzsüz ki, cibinizə uyğundursa, qiyməti sizə münasibdirsə, Bisantın, Bisant M dərmanını istifadə etmək daha məqsədə uyğundur. Çox güclü dərmandır və mədə-bağırsaq sistemini tənzimləyən və infeksiyaları məhv edən bir dərmandır. Amma cib, yəni qiymətlər qiymət baxımından biraz baha olduğundan çox adamın imkanı olmur onu istifadə etməyə. Amma yenə də məsləhət görərdim ki, imkanınız varsa, heç olmasa təzə çıxan cücələrinizdə, təzə təsərrüfatınız üçün böyüdəcəyiniz cücələrinizdə mütləq istifadə eləyin, çünki cücələrdə o qədər də su istifadəsi çox deyil, ona görə də sizə siz cibinizə uyğun olacaq. Ə digər bir dərman dostlar mənim istifadə etdiyim Kotrinvet. Bax bu dərman Kotrinvet müxtəlif növ mədə bağırsaq infeksiyaları üçündür. Burada salmonellyoz, koksidioz, tif, CRD və başqaları bir neçə adı yazılıb. Yəni bu o infeksiyaları ilə mübarizədə effektivdir bu dərman. Və e, düzdür, tənəffüs yolları üçün olan bir dərmanımız var, Florfen. Baxın, bu Florfen də nəfəs yolu xəstəlikləri üçün çox effektivdir. Mən bir neçə dəfə istifadə etmişəm. Düzdür, Bisantin dərmanları qədər e, doza yüksək deyil bu dərmanlarda, amma belədir qiymət baxımından və başlanğıc üçün ağırlaşmıyıbsa istifadə eləmək olur və qəşəngi də effekt verir. Məsələn, qıxltı, askırma, burundan su gəlmə ə, və ya göz şişmə, ki, koriza. Görürsünüz, bax bunlar üçün də effektivdir və ə, bayaq bu Kotrinvetdə sadaladığımız ə, infeksiyalar ki, var. Salmonella olsun, digərləri koriz olsun. Bax bu dərman da ə, əlavə onu, o tərkibdən əlavə də ə, tərkibində ə, maddələr var. Bax burada nə mikroplazmoz da var, onun içində isiyardi, yenə də ə, müxtəlif ə, bu bağırsaq mədə infeksiyaları üçün. Bu iki dərmanı e, məsləhət görərdim istifadə eləyə bilərsiniz Kotrinvetdi cücələriniz və toyuqlarınız üçün və Florfem. E, və nə demək istirdim dostlar, Kotrinvet e, koksidioz üçün də effektivdir, yəni bu bağırsaq açılması, qanaxtımaq üçün, amma Spektra Zulin bundan daha keyfiyyətli də qanaqman qarşısını almaz, amma ikisini bir yerdə qatıb verərsənsə daha gözəl effekt verəcək və digər e, viruslar başlamaq istəyibsə və ya yol açıbsa onun qabağan alacaq, çünki e, bunun tərkibində daha çox belə deyək. İndi mən belə bilirəm, indi baytar deyiləm, baytarlar daha yaxşı bilərlər ki, tərkibləri nədir. E, amma bu Spektrazulin qanaxtmanın qabağını daha effektiv alır. İndi təcrübələrimi belə göstərir. Amma bununla bir yerdə qatıb versəniz daha gözəl olar, daha effektiv olar. Belə dostlar, bu gün elə istədim bu iki dərman haqqında danışaq və qurumaya olan faydaları. Çünki dediyim kimi məndə hində var idi, bir neçə heyvanda quruma baş verdi. Mən bu dərmanlardan verdim və qurmanın qabağı alındı. Şükür Allah'a o biri heyvanlara keçmədi. E, Hansılardakı var, ağırlaşıb onun qabağını ala bilmirəm. E, yəni alınmadı. Böyük ehtimal ki, artıq daxili orqanlarında fəsad yaranır və dərman təsir eləmir. E, bunu ona görə mütəmadi profilaktik də istifadə eləyə bilərsiz dostlar ki, o viruslar ümumiyyətlə tutmasın. Çünki qurmanı yəni görmək olmur. Artıq Heyvan haldan düşəndən sonra görürsüz ki, tükü tökülür, eliyir, əlinizə vurursuz ki, sinəsi qup qurudur. Onda artıq çox çətindir o fəsadatların qabağan almaq, çünki artıq heyvan immunitet sistemi də dağılır. Daxilində nələr baş verir, bilmirəm, amma inşallah da artıq əvvəlki kimi olmur ki, dərmanlara dərmanlar kömək eləsin ona. Ona görə məsləhət görərdim, əvvəlcədən bu dərmanlardan istifadə eləyin çoxomsə ayda 1 dəfə 4 gün 2 e, bu e, hallan inşallah ki rastlaşmayasınız. İndi mənim bildiklərim budur, mənim istifadə elədiklərim budur. E, əgər sizin e, daha başqa təcrübə etdiyiniz dərmanlar varsa, istifadə elədiyiniz və ya sizin bildiyiniz baytarların verdiyi məsləhətlər varsa, sırf bu quruma ilə əlaqədar xahiş edirəm bizlərlə paylaşın, aktiv olun, kommentlərdə rəylər bildirin. Və öncədən sizin hamınıza təşəkkür edirəm təcrübənizi bizlərlə bölüşdüyünüz üçün. Belə dostlar özünüzdən möğayət olun. Növbəti videolarda altı bazar, yəni şənbə və bazar günü inşallah təsərrüfat videolarımızla yenə qarşınızda olacağıq. Özünüzdən möğayət olun. Allah amanınız.